Bakıda və Abşeron yarımadasında bir neçə gün davam edən isti hava şəraitindən sonra iyulun 21-i axşamdan 23-ədək havanın geri sabit keçəcəyi, şimal-qərb küləyinin 15-20 saniyə metr ara 1 saniyəyə 23-25 metr yarımadanın bəzi yerlərində saniyəyə 28-30 metrədək güclənəcəyi, gecə və səhər saatlarında yağış yağacağı gözlənilir. Bu barədə Pravdaza Milli İdrometeorologiya Xidmətindən bildirilib. Məlumatına görə, Bakıda və Abşeron yarımadasında bir neçə gün davam edən isti hava şəraitindən sonra iyulun 21-i axşamına 23-ə də havanın qeyri-sabit keçəcəyi şimal-qərb küləyinin saniyəyə 15-20 metr ara 1 saniyəyə 23-25 metrədək yarımadanın bəzi yerlərində saniyəyə 28-30 metrədək güclənəcəyi, gecə və səhər saatlarında yağış yağacağı gözlənilir. Havanın temperaturu ötən günlərdə müqayisədə 4-5-8 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında bir neçə gün davam edən isti hava şəraitindən sonra iyulun 21-i axşam şimal və qərb rayonlarından başlayaraq 25-nədək ölkə ərazisində havanın qeyri-sabit keçəcəyi, şimşək çaxacağı, ara bir yağış yağacağı, əsasən şimal və qərb rayonlarında leysan xarakterli, intensiv və güclü olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi saniyəyə 15-20 metr, iyulun 21-də gündüz və 22-sində ayrı-ayrı yerlərdə ara bir saniyəyə 25-30 metrədək güclənəcək. Havanın temperaturu ötən günlərdə müqayisədə 5-8 dərəcə aşağı inəcək. Çaylarda sulluğun artacağı, böyük və kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. MB Pravda.az saytından.